Allah razı olsun. Bir neçə sualımız var. Nəzir demək olarmı? Bu haqda biraz məlumat verərsiniz. Elhamdülillahi Rabbil alemin və salatu və salamu ala Rasulillah. Deməli, qardaş sual verir, nəzir demək olarmı və olarsa necə olmalıdır? Ümumiyyətcə, nəzir demək, Peyğəmbər sallallahu aleyhi və səlləm hədisi var ki, nəzir xəsisdən çıxan bir şeydir. Nəziri şərtlə demək düzgün deyil. Yəni, görürsən, insanlar nəzir deyir, filan işim düzəlsin, oğlum əskərlikdən gəlsin və yaxud Allah filan xəstəyə şəfa versin, qurban kəsəcəm və yaxud oruç tutacam. Bu cürə nəzir deyir, bu şərtləndir. Yəni, işim düzəlsə, ey Allahım, qurban kəsəcəm, işim düzəlməsə, kəsməyəcəm. Bu, düzgün deyir, şərtlə. Amma insan deyərsə, bu cürə deməlidir. Allaha dua etsin ki, Allahım, mənim filan işim düzəlsin və sənin rızan üçün qurban kəsəcəm və o qurbanı da elə başdan kəsməsi yaxşı olar, gözləməsin və həmçində necə ki, əvvəldə toxunduq, şərtlə deməsin. Şərtlə nəzir demək düzgün deyil. Şeyx, Allah razı olsun, növbət sualımız belədir. Sınaq etmək və ya uğursuzluğa inanmaq olarmı? Deməli, sınaq etmək və ya uğursuzluğa inanmaq dinimiz Peyğəmbər sallallahu aleyhi və səlləm qadağan edir. Hətta Peyğəmbər sallallahu aleyhi və səlləmin dövründə də var idi, bu insanlar var idi, sınaq edirdilər və ya uğursuzluğa inanırdılar. Nəinki Peyğəmbər sallallahu dövründə, hətta Musa aleyhissalamın dövründə Musa aleyhissalamın özü ilə və yanındakı olanlar, o yanında olanlarla insanlar var idi, sınaq edirlər, uğursuzluğa inanırlar. Deyirdilər ki, başlarının bir iş gələni deyirdilər, bu Musa ilə Musanın yanında olanların ucbatından belə oldu. Və həmsinin necə toxunduq Peyğəmbər sallallahu dövründə də var idi. Peyğəmbər sallallahu dövründə insanlar bunu edirlər. Və Peyğəmbər sallallahu aleyhi və səlləm bunu qadağan etdi. Buyurur ki, hədisdə Lə advə və lə diyara. Nə yolxucu xəstəlik var, yəni öz-özlüyündə keçmə var xəstəliyin, nə də uğursuzluğa inanmaq var. Peyğəmbər sallallahu qadağan edir. Və hədisin ərəbcəsində diyara keçir. Diyara quş sözündəndir. Və bunu ərəblər o vaxtı quşla edirdilər, bu uğursuzluğa inanmağa. Quş uçurdurdular. Əgər quş önə, sağa geçsəydi, o zaman səfərlərini davam edərlər, deyərdilər ki, uğurumuz xeyir olacaqdır. Əgər quş sola və ya arxa tərəfə uçsaydı, getməzdilər, sınaq edərdilər və səfərlərini davam etdirməzdilər, qayıdardılar. Ona görə Peyğəmbər s.ə.v qadağan edir, deyir ki, nə uğursuzluğa inanmaq var. Və görürsən ki, bugünkü gündə insanlar qarşısından nəsə çıxanda, görürsən səfərə çıxır, qarşısından nəsə çıxanda geri qayıdır. Nə bilim, mən yuxuda nəsə görürsə, sınaq edir. Deyir, filan kəsi gördüm, işim yaxşı olmayacaqdır. Və yaxud çəngəl düşdü, qaşıq düşdü, filan şey olacaqdır. Və s. və s. başqa bu kimi şeylərlə ağrılar sınaq edirlər. Və yaxud bayaquş gəlir, evin yanında nəsə səs çıxardır, deyirlər ki, işim belə olacaq, elə olacaq, sınaq edirlər. Peyğəmbər sallallahu aleyhi və səlləm bu sınaq etməyi qadağan edir. Çünki bu tövhidə ziddir. İnsan bilməlidir ki, xeyir və şər Allah subhanahu taalanın əlindədir. O şeylərdə xeyir və şər yoxdur və ya quşun gəlməyində və yaxud insanın qarşısına kim çıxacaqdır, onunla insanın nə uğru xeyir olur, nə əksi olur. Ona görə bilməlidir ki, hər şey Allah subhanahu taalanın əlindədir. Xeyir və şər, insan Allahına təvəkkül etsin və işlərini Allaha həvalə etsin. Bu cürə Allaha təvəkkül etsin. Şeyx, Allah razı olsun, növbət sualımız belədir. Haram qazancla kəsilən qurban, verilən sədəqə qəbuldurmu? Deməli, bu barədə Peyğəmbər sallallahu aleyhi və səlləm hədis şərifdə buyurur ki, İnna Allah tayyibun la yaqbalu illa tayyibə. Allah subhanahu taala pakdır, ancaq pak olanı da qəbul edər.
yəni təmiz olanı, halal olanı qəbul edər. Və bu hədisə baxdığımız zaman görürük ki, halal pulla, haram qazancla verilən sədaqadır, kəsilən qurbandır, verilən iftardır. Bu hədisə əsasən deyə bilərik ki, qəbul deyil, doğrusunu Allah Subhanahu taala bilir. Şeyx Allah Subhanahu taala elinizə bərəkət versin. Sualımız isə belədir. Göz muncuq asmaq olarmı? Deməli, qardaş, sualı belədir ki, göz muncuğu asmaq olarmı? Göz muncuğu asmaq, təkcə göz muncuğunu asmaq yox, buna bənzər at nalıdır və yaxud hər hansı bir şeyin asılmasıdır, evdən, uşaqların boynundan və yaxud böyük adamların maşından hər hansı asılan bir şey, yəni insan etiqad edir ki, yəni məni bu qoruyacaqdır. Göz muncuğudur və yaxud hər hansı asılan bir şey, bu şirkdir. Çünki insanı qoruyan Allah Subhanahu taaladır. Hər şey Allah Subhanahu taala əlindədir. İnsanın onu asmasıyla etiqad etməsi ki, bu mənim uşağımı qoruyacaq, bu mənim evimi qoruyacaq, bu mənim maşınımı qoruyacaq, artıq şirk etmiş olur, yəni Allaha ortaq qoşmuş olur. Və Peyğəmbər sallallahu aleyhi və səlləm hədisdə də buyurur ki, İnnə ruqqa və təməim və tivələ şirkun. Həqiqətən, ruqya da, təmimə də, yəni göz muncuğu da və buna bənzər asılan hər bir şey və həmçinin sehirdə şirkdir. Və Peyğəmbər sallallahu hədisin əvvəlində ruqya deyir, yəni bizim dildə ovsun. Ovsun, əgər Quranla olarsa, yəni problem yoxdur, icazəli, Quranla ovsun etmək olar. Amma Qurana zidd olan, məsələn, ovsunlarda ki, şirk var, küfür sözlər var, şirk sözlər var, onunla edilən ruqya olmaz, qadağandır. İcazəli olan ovsun, Quranla olan ovsundur. Və hədisin sonra davamında deyir ki, təməyim, yəni göz muncuğu və buna oxşar şeylər də Peyğəmbər sallallahu qadağan edir, taxmağı və yaxud da asmağı, necə dedik, göz muncuğu buna oxşar şeylər və həmçinin sehri deyir, şirkdir. Allah Subhanahu taala bizə istifadə etsin. Subhanakallah və bihamdikə, əşhədu ən la ilahə illə entə,